İşğaldan azad edilən Ağdama səfər edən Fransa Milli Assambleyasının nümayəndə heyəti ermənilərin törətdikləri vəhşiliklərlə tanış olub. Baxın görün, Natavanın qəbrini nə günə qoyublar. Nümayəndə heyətinə Ağdamın tarixi, indiki vəziyyəti, burada törədilən erməni faşizmi, eləcə də həyata keçiriləcək quruculuq işləri barədə ətraflı məlumat verilib. Bildirilib ki, Ermənistanın işğalına qədər Ağdam nəinki Qarabağ bölgəsinin, eləcə də Respublikanın ən böyük inkişaf etmiş şəhərlərindən biri olub. Lakin indi erməni vəhşiliyi səbəbindən Ağdamın yerində viranəyə çevrilən xarabalıqlar qalıb. Bu bir mezardır. Bu seninle vuruşmur, bu seninle dövüşmür. Diqqətə çatdırılıb ki, Azərbaycan ordusunun ötən ilin payızında 44 günlük müharibədə qazandığı zəfər nəticəsində Ağdam da işğaldan azad edilib. İndi Ağdamın yeni bərpa quruculuq dövrü başlayıb. Hazırda şəhərin baş planına əsasən Ağdamın ərazisi 1750, şəhər ətrafı bağları isə 2450 hektar olacaq. Burada ağıllı və dayanıqlı sosial infrastruktur yaradılacaq. Şəhərdə 15 məktəb və uşaq bağçasının inşası nəzərdə tutulub. Məktəb və uşaq bağçalarının əhatə dairəsi 500 metr təşkil edir. So this is the actual initial. Nümayəndə heyəti stendlərdə Ağdam şəhərinin yaşayış binaları, şəhər ətrafı obyektlər, yol nəqliyyat infrastrukturunun layihələri ilə tanış olublar.